hamınıza minnettarım. Bence bir çoxunuz bu sualı vermek istəyirsiniz. Mən niyə aktyor oldum? Mən aktyor oldum çünki aktyorluq çox gözəl bir sənətdir. Aktyorluqda istənilən bir şəxsi canlandırmaq mümkündür. Aktyorluqla əlavə burada başqa məqsədim isə insanlara, cəmiyyətə yaxşılığı öyrətməkdir. Mən çox şadam ki, aktyorluqla əlavə insanlara yaxşılığı öyrədə bilirəm. Mənə güvəndiyiniz üçün hamınıza minnətdarım.